Bu yaxınlarda Ermənistanın təxribatlarının davam etdiyini və ümumiyyətlə Ermənistan ərazisində Azərbaycan bayrağının yandırılması məsələsini danışırıq. Erməni siyasi müşahidəçi Ramel Natsakanyan sensasiyalı bir məlumat yayıb, deyib ki, Azərbaycan bayrağı Anna Kopyanın əmri ilə yandırılıb. O bildirib ki, Ermənistan cəmiyyəti öz hakimiyyətinin düşünülmüş təxribatına şahidlik eləyir. İrəvanda Avropa çempionatının açılışında çox milyonluq televiziya tamaşaçısının gözü qarşısında Azərbaycan bayrağını yandıran stilist Aram Nikolyan Ermənistanın baş nazirinin ailəsinə yaxın şəxsdir. O bilsin ki, bu təxribatın sifarişçisi baş nazirin həyat yoldaşı Anna Kopyan olub. Gəlin düşünək, bunun kimə xeyri var? Mən düşünürəm ki, bunun şəxsən Nikol Paşinyan üçün faydalı olduğuna şübhə yoxdur. Nə üçün? Cavab sadədir. İctimai müzakirəni tamam başqa istiqamətə yönəltmək, cəmiyyətdən gizlətməyə çalışdıqları çox mühüm problemdən diqqəti yayındırmaq üçün, deyə Natsakanyan bildirib.